Bahçanın açılışına gəlmişik. Görək bahçanın adı nədir? Bal, ana, anadır. Bu buranda oxuyaq. Uşaq, iki, şaq, mərkəzi. İndi görək içərdə nə var, nə yoxmuş. İndi gəlin, baxaq. Şarlara baxaq, uşaqlar. Gəl, nə də əyləncəli. İndi gəlin, çəkirəm. İndi uşaqlara baxın. Buna baxın. Şirin, şirinlər, çiçəklər. Şirinə baxın. Görün boya. Aynen buralara boyayın. Amma bunda bir şərfi qalır. Buranı boyayamayın. Burada da bal ana, uşaq, üçü, şaq, mərkəzi yazılır. Burada da gülbağında şirin qızdır. Bakıya gidiyor. Bakıya gidiyor. Çok yol gitme. Çekil bizi fotoğraf, çek. Thank you.